Salam hörmətli müəllimlər, bugünkü dərsimiz Ümumi Təhsil Pilləsinin Dövlət Standartları dərsidir. Ümumiyyətlə, əvvəlki dərslərimizdə, yəni təhsil qanunu dərsində standart haqqında danışmışıq. Standart deyəndə nə başa düşürük? Əlbəttə ki, norma, tələb başa düşürük. Yəni, tutalım ki, bank işçiləri üçün qoyulmuş standartlar. Yəni, işçilər hansısa standartlara cavab verməlidir. Məktəb müəllimləri üçün müəyyən olmuş standartlar. Yəni, müəllimlər müəyyən standartlara, tələblərə uyğun davranmalıdır. Eləcə də ümumi təhsil pilləsi üçün müəyyən dövlət standartları vardır ki, biz bilməliyik ki, müəyyən standartları dərindən öyrənməliyik. Yəni, dövlətimiz sırf ümumi təhsil pilləsi üçün, yəni burada ali təhsildən, peşə təhsilindən, orta ixtisas təhsilindən söhbət getmir. Sırf ümumi təhsil pilləsi üçün dövlətimiz təhsil sahəsində müəyyən tələblər müəyyən edib və bugünkü dərsimizdə həmin tələbləri öyrənəcək. Yəni, bizim təhsilimiz hansısa tələblərə cavab verməlidir. Ümumiyyətlə, hansıdır bu tələblər? Gəlin tanış olaq. Tələblərdən biri sırf məzmunla bağlıdır. Ümumi təhsilin məzmunu. Məzmun nədir? Biz bunu təhsil qanunu dərsində də öyrənmişdik ki, məzmun öyrəndiklərimizdir. Yəni, tutalım ki, şagird məktəbə gəlir, məktəbə hazırlığa gəlir. 11-ci sinifə qədər oxuyur. Nə öyrənirsə, bu olacaq məzmun. Yəni, şagirdlərin əldə etdiyi bilik, bacarıq və deyiş olur bizim təhsilimizin məzmunu. Və ilk dərsimizdə də keçmişdik ki, məzmun necə olmalıdır? Məzmun təhsil alanlarda fəal vətəndaş mövqeyini formalaşdırmalıdır. Məntiqi, tənqidi, yaradıcı təfəkkürü formalaşdırmalıdır. Dünya görüşünü formalaşdırmalıdır. Məzmuna yiyələnənlər milli bəşəri dəyərlərə, həm milli, həm də ümumbəşəri dəyərlərə hörmətlə yanaşmalıdırlar. Öz dilimizdə, xarici dillərdə öyrənməlidir. Yəni, məzmuna qoymuş tələblərin müəyyən hissəsi budur. Və həmçinin məzmun müəyyən prinsiplərə uyğun olmalıdır. Hansıdır bu prinsiplər? Yəni, ümumi təhsil məzmunu hansı prinsiplərə uyğun olmalıdır? Şəxsiyyət yönlüyü, şagird yönlüyü, nəticə yönlüyü, inteqrativliyi, dünyəvliyi və varisliyi. Yəni, bu prinsiplərə uyğun olmalıdır. Bir daha deyirəm, yəni qısaca da qeyd edə bilərəm. Şagird yönlülük, şəxsiyyət yönlülük, nəticə yönlülük, inteqrativlik, varislik və dünyəvilik. Bizim təhsilimiz bu prinsiplərə uyğun olmalıdır. Əvvəl demişdik ki, təhsilin məzmunu harada öz əksini tapır? Əlbəttə ki, dərsliklərdir. Yəni, şagirdlərin qarşısında olan dərsliklərdə olan məzmun, material, məzmun, baxın, bu prinsiplərə uyğun olmalıdır. Yəni, şagirdlərin əsas, belə deyək, şəxsiyyəti ön planda olmalıdır. Şagirdlərdə biz milli, ümumbəşər dəyərləri formalaşdırmalıyıq. Daha sonra nəticə yönlüyü odur ki, şagirdlər sonda nəticə əldə etməlidir. Yəni, məzmuna yiyələnməklə sonda əvvəlcədən müəyyən olmuş nəticələrə çatmalıdırlar. Yəni, indi dövlət əvvəlcədən müəyyənləşdirir ki, məktəb hazırlığı bitirən şagird nəyi bacarmalıdır, ibtidai təhsili bitirən şagird nəyi bacarmalıdır, ümumi orta təhsili bitirən şagird nəyi bilməlidir, tam orta təhsili başa vuran şagird nəyi bilməlidir. Yəni, bu nəticə yönlüyü deməkdir və nəticələr əvvəlcədən dövlət tərəfindən müəyyən olunur, məzmun da, dərsliklər də elə hazırlanır ki, həmin nəticələr sonda əldə oluna bilsin. Daha sonra elə olmalı ki, yəni biz nəyi öyrənmişiksə, yaşlı nəsil nəyi bilirsə, hansı dəyərlər bizlərdə formalaşıbsa, həmin dəyərləri biz məzmunla gənc nəsilə ötürməliyik. Yəni, bir sözlə bizim təhsilimizin məzmunu hansı prinsiplərə uyğun olmalıdır? Şagird yönlüyü, şəxsiyyət yönlüyü, nəticə yönlüyü, inteqrativliyi, dünyəvilik və varislik prinsiplərinə uyğun olmalıdır. Bu oldu ümumi təhsilin məzmunu ilə bağlı dövlətin müəyyənləşdirdiyi tələblər, qaydalar. İkinci başlıq nədir? Yəni, burada ardıcıllıq yoxdur, heç ehtiyac yoxdur. Yəni, sadəcə mən isə dövlətin müəyyənləşdirdiyi standartlar haqqında danışıram. İkinci standart nə ilə bağlıdır? Birinci standart bildiyi ki, məzmunla bağlıdır. İkinci standart nə ilə bağlıdır? Ümumi təhsilin idarə olunması ilə bağlıdır. Ümumi təhsilin idarə olunması. İdarə
idarə olunması. Yəni əlbəttə ki, ümumi təhsilin idarə olunması ilə də bağlı müəyyən prinsiplər var. Bunlardan biri hesabatlılıq. Birazdan soruşacağam yazdıqlarımı. İkincisi, məsuliyyətin bölüşdürülməsi. Və inkişafın monitoringi. İnkişafın monitoringi. Yəni, təbii ki, ümumi təhsildə idarə olunur. Ümumi təhsil məktəblərində idarəçilər var. Müəyyən sistemə əsasən, müəyyən qaydalara, qanuna əsasən, müəyyən prinsiplərə əsasən ümumi təhsil idarə edilir. Bəs hansı prinsiplərə əsasən ümumi təhsil idarə olunmalıdır? Bunlardan biri hesabatlıdır ki, hansı ki, məsələn, şagird müəllimə hesabat verir, tutalım ki, müəllim özü direktor müavinlərinə və yaxud da direktora, direktor müavinləri direktora, direktor özü təhsil idarəsinə, təhsil idarələri təhsil nazirliyinə. Bu hesabatlıq olmasa, əlbəttə ki, məsuliyyət heç olmaz. Yəni, hesabatlıq olmalıdır ki, məsuliyyət də formalarsın. Məsuliyyət də olur ki, hər kəs öz işinin məsuliyyətini dərk etməlidir. Şagird bilməlidir ki, mən biriyə, bacara, vərdişə yerlənməliyim, bu mənim vəzifəmdir. Müəllim də öz vəzifələrini bilməlidir. Rəhbərlikdən deyək ki, direktor müavinləri, direktor öz vəzifələrini bilməlidir. Və hər kəs öz məsuliyyətini hiss etməlidir, öz işinin məsuliyyətini daşımalıdır. İnkişafın monitoringi nə deməkdir? Yəni, davamlı olaraq yoxlama keçin. Monitoring yoxlama deməkdir. Məsələn, müəllim görürsünüz, diagnostik, formativ, summativ qiymətləndirmə apararaq şagirdlər üzərində monitoring aparır. Bəzən də olur ki, rəhbərlik gəlib dərsdə əyləşərək müəllimin üzərində monitoring aparır. Yəni, müəllimi yoxlayır ki, görək müəllim standartlara yoxun dərs keçirmi, jurnalı yazırmı, dərs davamiyyəti necədir və s. Bəzən də olur ki, təhsil idarəsindən kimsə gəlir, yoxlama gəlir. Hamımızın eşitdiyi yoxlama. Yoxlama gəlir, məktəbdə məsələn sənədləşmə işlərini yoxlayır, direktor müavinlərinin fəaliyyətini yoxlayır. Yəni, bu monitoring olmasa, görürsünüz, əslində məsuliyyət də olmaz. Əslində, bu üç prinsip bir-birinə bağlıdır. Məktəbdə kim çalışırsa, nə bilim, həkim olsun, müəllim olsun, metod birləşmə sədri olsun, uşaq birliyi rəhbəri olsun, direktor müavini, direktorlar, yəni məktəbdə bütün fəaliyyət göstərən bütün pedagoji heyət öz işinin məsuliyyətini hiss etməlidir və məsuliyyətlə öz işini yerinə yetirməlidir. Yeri gələndə müəyyən üzvlər bir-birinə hesabat verməlidir. İnkişafın monitoringi, yəni iş düzgün yerinə yetirilirmi, inkişaf varmı, tədrisinin əvvəli ilə ortası arasında və yaxud da sonu arasında fərq varmı, bunun üçün də nə həyata keçirilir? Monitoring. Bu üç prinsip olmasa, təhsil, ümumi təhsil düzgün idarə olunmaz. Yəni, bu üç prinsip əsasında ümumi təhsil idarə olunur. Deməli, biz hal-hazırda nədən danışırıq? Ümumi təhsil pilləsinin dövlət standartları haqqında danışırıq ki, ümumi təhsil müəyyən dövlət tələblərinə cavab verməlidir və ümumi təhsilin müəyyən etdiyi standartlar var. Bunlardan birincisi nə ilə bağlıdır? Məzmundur. İkincisi digəri nə ilə bağlıdır? İdarə olunmayla. Məzmunla bağlı mən 6 prinsip yazdım bura. Hansılar idi? Şıqlar. Şəxsiyyət yönlü, şagird yönlü, nəticə yönlü, inteqrativlik, dünyəvilik, varislik. Bir də sayırıq, məndən bərabər sayırsınız. Hansılar oldu? Şəxsiyyət yönlü, şagird yönlü, nəticə yönlü, inteqrativlik, dünyəvilik və varislik. Məzmun həmin prinsiplərə uyğun olmalıdır. Təhsilin idarə olunması 3 prinsip əsasında həyata keçirilir. Hansı prinsiplərdir? Hesabatlılıq, məsuliyyətin bölüşdürülməsi və inkişafın monitoringi. Bir də ümumi təhsil pilləsində, yəni ki, bilirsiniz, Pedagoji Şura Ali İdarəetmə Orqanı sayılır. Pedagoji Şura məktəbdə ümumi təhsil pilləsində Ali İdarəetmə Orqanı sayılır. Pedagoji Şuraya rəhbərlik edir, təbii ki, direktor özü. Pedagoji Şura iclaslarında müəyyən qərarlar verilir, səs vermə yolu ilə müəyyən qərarlar verilir və yəqin ki, siz də işitmişsiniz və yaxud da işləyən müəllimlər bilir. Pedagoji Şura iclaslarında, məsələn, yarım illik, illik hesabatlar verilir müəllimlər tərəfindən, müəllimlər dinlənilir, təhsilin məktəbdə keyfiyyəti müəyyənləşir və s. Yəni, idarə olunmayla bağlı bunda nəzərinizə çatdırmaq istədim. Pedagoji Şura iclaslarında
Valideynlər Komitəsinin sədri də iştirak edə bilər, məktəb həkim psixoloq da iştirak edə bilər, müəllimlər iştirak edir, metod birləşmə sədrləri iştirak edir, direktor, direktor müavinləri, direktorun katibi, katib pedagoji şura iclaslarında səs vermə yolu ilə tədrisinin əvvəlində seçilir. Belə, keçək növbəti məsələlərə. Yəni, mən burada ardıcılıqla yazmıram, heç ardıcılığa ehtiyacı da yoxdur. Dövlət bundan əlavə olaraq ümumi təhsilin infrastrukturu ilə də bağlı ümumi təhsilin infrastrukturu ilə bağlı müəyyən tələblər qoyub və bundan da əlavə olaraq maddi texniki baza, ümumi təhsilin daha qısa yazıram, ümumi təhsilin maddi texniki bazası. Bu başlıqları əzbər bilməlisiniz, imtahanda düşə bilər. İnfrastruktur nədir, maddi texniki baza nədir? Yəni, dövlət belə bir tələb qoyur ki, hər bir təhsil müəssisəsi təhlükəsiz bir yerdə olmalıdır. Yəni, təhlükəsiz bir şərait olmalıdır ki, biz orada ümumtəhsil pilləsini təşkil edə bilək, fəaliyyət göstərə bilək. İnfrastruktura daxildir təhlükəsiz şərait, məktəb binası, köməkçi binalar, daha sonra bura daxil deməli idman meydançası, məktəbin bu işığı, suyu, daha sonra rabitə sistemi, elektrik istilik sistemləri bura daxildir. Məktəbdə çalışan pedagoji kadrlar, bunlar hamısı infrastruktura daxildir. Bir daha deyirəm, deməli infrastruktur dedikdə nə başa düşürük? İnfrastruktur dedikdə başa düşürük deməli təhlükəsiz şərait, daha sonra bina, məktəbin binası, fən kabinetləri, daha sonra idman meydançası, məktəbin həyətindəki böyük bir idman meydançası olur. O da infrastruktura daxildir. Pedagoji kadrlarla təminat, bu da daxildir. Bundan əlavə olaraq istilikdir, sudur, rabitə sistemi, elektrik sistemi və s. internet xətti. Bunlar hamısı məktəbin infrastrukturuna daxildir. Yəni, məktəb bu. Yəni, infrastruktur bu tələblərə uyğun olmalıdır. Yəni, hər bir məktəbdə dediyimiz kimi bina olmalıdır, fən kabinetləri olmalıdır, idman meydançası olmalıdır, istilik olmalıdır, suyu olmalıdır, internet olmalıdır, pedagoji kadrlarla təminat olmalıdır. Bu, dövlətin müəyyənləşdirdiyi tələbdir. Deyə bilərsiniz ki, indi bəzi məktəblər var, internet yoxdur. Bəli, amma zamanla bu problemlər aradan qaldırılır. Son illərdə, məsələn, 3000-dən çox yeni bina tikilib, məktəb binası tikilib. Daha sonra köhnə məktəb binaları təmir olunur, yeni abadanlıqlar göndərilir hər il. Yəni, yavaş-yavaş bütün məktəblər bu infrastrukturla bağlı tələblərə cavab verir. Maddi texniki baza dedikdə nə nəzərdə tutulur? Maddi texniki baza deyəndə artıq əşyalar əsasən məktəbdə olan, otaqlarda olan əşyalar nəzərdə tutulur. Əlavə məsələlər də var, bir də onu deyəcəm. Deməli, məsələn, kitabxana özü infrastruktura aiddir, amma kitablar texniki bazaya aiddir. Məsələn, otaqda gördüyümüz partalar, stollar, stullar, deyək ki, proyektor var, elektron lövhələr var. Bunlar hamısı infrastruktura daxildir. Üzr istəyirəm, maddi texniki bazaya daxildir. Bundan əlavə, emalatxana, laboratoriya otağı, idman zalı. Bunlar maddi texniki bazaya. Bir daha deyirəm, baxın, idman meydançası infrastrukturdadır. İdman və axt zalı texniki bazadır. Deyə bilərsiniz, fərqi nədir? Əslində, elə böyük fərqi yoxdur. Kəşk ki, bunu bu şəkildə yazmazlar, amma bir daha nəzərinizə çatdırım ki, idman meydançası deyəndə sırf o məktəbin həyətində olan böyük meydança nəzərdə tutulur. İdman və ya akt zalı deyəndə məktəbin içərisində olan o zal var ki, o nəzərdə tutulur. Yəni, idman meydançası infrastrukturdadır, idman və akt zalı maddi texniki bazadadır. Emalatxana, laboratoriya o da bura aiddir. Daha sonra bu tibb işçilərinin olduğu yer hansı texniki bazada qeyd olunub. Biraz qarışıqlıq var, yəni bir daha təkrar edəcəm, amma imtihanda bu cür xırdalıqlar düşmür. Sadəcə dərslərdə müəllimlər soruşurlar deyə mən videoda daha geniş şəkildə məlumat verirəm. Bir daha deyirəm, infrastrukturda nələr oldu? Deməli, təhlükəsiz şərait, bina, kitabxana, idman meydançası, pedagoji kadrlarla təminat, daha sonra istilik, su, internet xətti, elektrik sistemləri və s. hamısı infrastrukturdadır. Maddi texniki bazada nələr var? Dedik ki, burada var deməli əşyalar, audio, vizual, avadanlıqlar,
İdman zalındakı abadanlılar özü də texniki bazaya aiddir, daxildir. Daha sonra kitablar, partadır, stoldur, stuldur. Bir də əlavə olaraq laboratoriya, emalatxana, idman zalı və ya at zalı və s. Bunlar daxildir hara? Texniki bazaya. Yəni, daxildir dedikdə nə nəzərdə tutulur? Məktəbdə bunlar olmalıdır. Bu dövlətin tələbidir ki, məktəbdə bayaqdan nə sayıram? Kitab, parta, stol, stul, idman zalı və s. Bunlar məktəbdə olmalıdır. Bu bizim dövlətimizin müəyyənləşdirdiyi standartlardır, tələblərdir. Bayaqdan nədən danışmışam? Bayaqdan danışmışam. Ümumi təhsil məzmunundan, idarə olunmasından, infrastrukturundan, maddi texniki bazasından, təhsil verənlərin keyfiyyət göstəricisi. Əslində asandır. Mən geniş danışıram. Amma əslində asandır. Yəni görürsünüz mən sadə nələrsə danışıram və burada əzbərləməli bir şey yoxdur əslində. Başa düşsəz testi yaza biləcəksiniz. Təhsil verənlərin keyfiyyət göstəricisi. Təhsil verənlərin keyfiyyət göstəricisi. Göstəricisi. Və təhsil alanların bilik bacarı verdi. Səviyyəsi bunları yazım, sonra izah edəcəm. Təhsil alanların bilik bacarı və vərdiş səviyyəsi. Son iki, növbəti iki vərd haqqında da danışım. Təhsil verən kimdir? Yəni məktəbdə fəaliyyət göstərən pedagoji heyət. Deməli, pedagoji kadrlar özləri də yəni, müəyyən tələblərə uyğun olmalıdırlar. Yəni, dövlət müəllimlər üçün də müəyyən tələblər qoyub. Hər bir müəllim bizim müəyyənləşdirdiyimiz tələblərə cavab verməlidir. Hansı tələblərdir? Hər bir müəllim ixtisası üzrə biliyə yerlənməlidir. Yəni, hər bir müəllim öz ixtisasını dərindən bilməlidir. Hər bir müəllim etik davranış qaydalarına əməl etməlidir. Daha sonra idarəçilik bacarığı olmalıdır, humanist olmalıdır. Daha sonra kommunikativ bacarığı olmalıdır. Kommunikativ nədir? Yəni, valideynlərlə ünsiyyət qurmağı, dil tapmağı bacarmalıdır. Təhsil alanlar bunlar, rəhbərliklə. Yəni, hər kəslə, ətrafında olan insanlarla ünsiyyət qurmağı bacarmalıdır. Daha sonra lazım gələrsə əlavə məktəbdən kənar tədbirləri təşkil etməyə bacarmalıdır. Daha sonra müəllim öz ixtisası üzrə dərs deyə bilər. Sadəcə orada bir istisna var. Əgər Uzqar kənd məktəblərində kadr çatışmazlığı olarsa, deyək ki, məktəb vakansiya verib, amma müəllim tapılmır da, yəni çox uzaq yerdədir, rayon mərkəzindən çox uzaqdır, gedib işləyən olmur. Əgər kadr çatışmazlığı olarsa, həmin fənnə yaxın bir fən müəllimi həmin fənni tədris edə bilər. Bir də ki, kimlər təhsil verən kimi, yəni müəllim kimi çalışa bilər? Pedagoji təhsili olanlar və pedagoji təhsili olmayan ali təhsili mütəxəssislər. Yəni, bu cümlə təhsil qanununda da qeyd olunub, dövlət standartları sənədində də qeyd olunub. Deməli, müəllimlər, təhsil verənlərin keyfiyyət göstəricisi deyəndə adi, yəni bizim bildiyimiz savadlı olmalıdır, ixtisasını bilməlidir. Davranışına, danışığına, geyiminə, keçiminə, hərəkətlərinə diqqət yetirməlidir. İdarəçilik qabiliyyəti olmalıdır, təşkilatçılıq bacarığı olmalıdır. Rəhbərliklə, valideynlərlə, şagirdlərlə, yəni bunlarla ünsiyyət qurmağı bacarmalıdır. Yəni, dövlətin müəyyənləşdirdiyi tələblər budur. Yəni, sizin də bildiyiniz əsas qaydalar, tələblər. Təhsil alanların bilik bacarı vərdiş səviyyəsi. Yəni, bu nə deməkdir? O deməkdir ki, təhsil alanların bilik bacarı vərdiş səviyyələri nəyə əsasən müəyyən olmalıdır? Dövlətin müəyyənləşdirdiyi nəticələrə əsasən və standartlara əsasən müəyyən olmalıdır. Deməli, şagirdlərin bilik bacarı vərdiş səviyyəsi, təhsil alanların, yəni bilik bacarı vərdiş səviyyəsi nəyin əsasına qiymətləndirilməlidir? Məsələn, əvvəlki dövrlərdə, ənənəvi təhsil sistemində bəzən olurdu ki, uşaq 4 alırdı, amma müəllim deyir ki, səni tərbiyəvə görə sənə 5 yazacam. Və yaxud da olurdu ki, uşaq 5 alırdı, müəllim deyir ki, sən mənim həmişə başımı oynatırsan, dərsimi pozursan, mən sənə 5 yazmayacam. Əslində, 5 alayıqdır, deyir, yazmayacam. Yəni, baxırdın ki, əvvəllər şagirdin davranış qiyməti, onun bilik qiymətinə təsir edirdi. Amma indi elə bir şey yol verilmir. Dövlət nəyi tələb kimi qoyub?
tələb kimi onu qoyub ki, şagirdin bilik bacarı və ədəb səviyyəsini biz nəyin əsasında müəyyənləşdiririk və onları nəyin əsasında qiymətləndiririk? Dövlətin müəyyənləşdirdiyi nəticələr əsasında, yəni hər bir səviyyə üçün, hər bir sinif üçün dövlət nəticə müəyyənləşdirir ki, baxın, məsələn, 6-cı sinifdə oxumur, 6-cı sinifin sonu üçün bu fəndən bu nəticəni əldə etməlidir. Əldə edibsə, qiymətləndirirsən, zəif əldə edibsə, aşağı qiymət alır. Yəni, dövlət müəyyən nəticələr, tələblər qoyub ki, həmin dövlətin müəyyənləşdirdiyi tələblər əsasında biz şagirdlərin bilik bacarı vərdiş səviyyəsini qiymətləndiririk. Bəli, davranış bizim üçün vacibdir. Çox vacibdir. Yəni, uşağın davranışı onun biliyi qədər bizə vacibdir. Amma indi tələb belədir ki, davranış qiyməti bilik qiymətinə təsir etmir. Davranışı yaxşı deyilsə uşaqla fərdi söhbət apara bilərik. Məktəb psixoloquna yönəldə bilərik, valideynlə danışa bilərik, amma onun bilik səviyyəsinə təsir etməz. Deməli, mənimlə bura qədər olanlar gəlin təkrar edək. Ümumi təhsil pilləsinin dövlət standartlarından danışırıq. Dövlət standartları 2010-cu ildə qəbul olunmuşdu, sonra yəni 2020-ci ildə yeniləndi. Yəni, ümumiyyətlə, dövlət standartı 5 il qüvvədədir. 5 ildən sonra yenidən qüvvədə qala bilər və ya dəyişə bilər. Azı 5 il qüvvədə olur, 5 ildən bir dəyişilə də bilər. 2010-cu ildə qəbul olmuş dövlət standartları 2020-ci ildə yeniləndi. Və biz hal-hazırda yenilənmiş standartlar haqqında danışırıq. Gəlin baxaq, nələrdən danışmışıq? Ümumi təhsil məzmunundan idarə olunması, infrastrukturu, maddi texniki bazası, təhsil verənin keyfiyyət göstəricilərinin və təhsil alanların bilik bacarı, vərdiş səviyyələri haqqında biz danışdıq. Baxın, deməli, məzmunla bağlı prinsiplər hansılar idi? Sayaq, şəxsiyyət yönlülük, sonra nə idi? Şagird yönlülük, nəticə yönlülük, inteqrativlik, varislik və dünyəvilik. Yəni, bu dövlətin məzmunla bağlı müəyyənləşdirdiyi prinsipləri bir də sayırıq. Məzmunla bağlı prinsiplər hansılar oldu? Şagird yönlülük, şəxsiyyət yönlülük, nəticə yönlülük, inteqrativlik, varislik və dünyəvilik. İdarə olunma ilə bağlı dövlət 3 prinsip müəyyənləşdirmişdi. Hansılar idi? Hesabatlıq, məsuliyyətin bölüşdürülməsi, inkişafın monitorinqi. Bir də sayırıq. Hesabatlıq, məsuliyyətin bölüşdürülməsi və inkişafın monitorinqi. İnfrastruktur maddi bazı. Mən qarışıq soruşum siz deyin. Məsələn, idman zalı meydançası. Zal hara aid idi, meydança hara aid idi. İdman meydançası infrastrukturdaydı. İdman və ya axt zalı maddi texniki bazada. Deyin görək, emalatxana, laboratoriyalar haradaydı? Bayaq demişdim, haradaydı? Əlbəttə ki, maddi texniki bazadaydı. Audio-vizual avadanlıqlar, yəni musiqi dərsində biz müəyyən avadanlıqlardan istifadə edə bilərik. Təsvirincə sənətdə, məsələn, uşaqlar nə isə görə bilər, təsviri sənət nümunələrini göstərə bilərik, vizual olaraq görə bilər. Yəni, həmin avadanlıqlar, audial, vizual avadanlıqlar, partalar, stollar, sular hara aiddir? Hara aiddir? Təbii ki, maddi texniki bazaya aiddir. Daha sonra deyin görək, təhlükəsiz şərait, pedagoji kadrlarla təminat haradaydı? İnfrastrukturdaydı, internet, işıq, su, qaz və s. bunlar hara aiddir? Yəni də infrastruktura aiddir. Daha sonra dedi ki, məsələn, kitablar, müəyyən avadanlıqlar, elektron lövhələr, bunlar hara daxildir? Əlbəttə ki, maddi texniki bazı. Bina özü hara aiddir? İnfrastruktura. Təhsil verənlərin keyfiyyət göstəriciləri asandır. Yəqin ki, siz də deyə bilərsiniz, çox rahatlı, savadlı olmalıdır. Etik davranış qaydalarına, geyiminə, keçiminə, danışılma, hərəkətlərinə diqqət edilməlidir. İdarəçilik qabiliyyəti olmalıdır və s. Və təhsil alanların bilik bacarı vərdiş səviyyəsi nəyin əsasında qiymətləndirilməlidir? Müəllimin subyektiv rəyi əsasında yoxsa dövlətin müəyyən etdiyi nəticələr, standartlar əsasında? Əlbəttə ki, dövlətin müəyyənləşdirdiyi nəticələr, standartlar əsasında. Davam edirik. Təbii ki, bu sənəddə digər məsələlər də var. Mən istəyirəm bunları silim ki, daha rahat yer qalsın yazmağa. Dövlət standartları nəyi müəyyən edir desə, bayaqdan yazdıqlarım və indi davam edəcəklərim. Davamında yazacaqlarım.
Bəli, ümumi təhsilin dövlət standartları. Nə yazmışdım? Gəlin sayın. Başlıqlar sayaq. Nəyi müəyyən edirdi? Təhsilin məzmununun, idarə olunması, infrastruktur, maddi texniki baza, təhsil verənlərin keyfiyyət göstəricisi, təhsil alanların bilik bacarıq vərdi səviyyəsi. Davam edirik. Davamı asandır artıq. Ümumi təhsilin səviyyələri üzrə nəticələr ümumi təhsildə tədris olunan fənlər dərs və dərsdən kənar məşğələ saatlarının miqdarı bunların hamısının dövlət standartları sənədi müəyyən edin dərs və dərsdən kənar dərsdən kənara məşğələ saatlarının miqdarı. Qiymətləndirmə. Prinsiplər. İndi geniş məlumat verəcəm. Səriştələr. Və tam orta təhsilin təşkili. Tam orta təhsilin təşkili. Deməli, mənlər, ümumi təhsilin dövlət standartları nələri müəyyən edir? Bir bayaq yazdığım, bir də bunlar. Bunlar haqqında da danışım, sonra bir daha, bir neçə dəfə sizinlə birlikdə bunları biz sayacaq. Daha rahat öyrənəcəksiniz. Ümumi təhsil səviyyələri üzrə nəticələr, yəni bu barədə çox geniş danışmayacaq, amma ümumi təhsil səviyyələri hansılardır? Məktəbə hazırlıq, ibtidai, ümumi orta və tam orta. Tam orta. Deməli, müəllimlər, ümumi təhsil səviyyələri bunlar. Məktəbə hazırlıq, ibtidai təhsil, ümumi orta təhsil, tam orta təhsil. Dövlət hər bir səviyyə üçün nəticələr müəyyənləşdirir ki, məktəbə hazırlığı başa vuran şagird nəyi bacarmalıdır? İbtidai təhsil, yəni 1-4, 1-2-3, 4-cü sinifdə oxudu. Nəyi bacarmalıdır? Tam orta, ümumi orta təhsil 5-9, 5-6-7-8-9-cu sinifdə oxudu. Nəyi bacarmalıdır? Tam orta təhsil 10-cu, 11-ci siniflərdə şagird nəyi bacarmalıdır? Bunu dövlət əvvəlcədən müəyyənləşdirir. Yəni, səviyyə üzrə nəticələri əvvəlcədən müəyyənləşdirir ki, məktəbdə fəaliyyət bu istiqamət üzrə geçsin. Məsələn, bax, siz bu yuxudan durursunuz, deyirsiniz ki, mən bugün bu yerə gedəcəm, saat 2-də, əmin, oradan çıxıb iş görüşməsinə gedəcəm, saat 5-də evə qayıdıb, məsələn, ev işləri görəcəm, saat 8-də test yazacağım və s. Əvvəlcədən işinizi planlaşdırırsınız və işinizi gün ərzində o plan üzrə görürsünüz. Nəticə də bunun kimi bir şeydir. Yəni, əvvəlcədən dövlət müəyyənləşdirir ki, məktəb hazırlıq qrupunun sonunda şagird bunu əldə etməlidir. Bu nəticələri, filan nəticələri əldə etməlidir. Həmin nəticələr sizə göndərdiyim PDF-də yazılıb, amma onları öyrənmək, əzbərləmək lazım deyil. Sizə bu başlıqlar lazımdır. Məsələn, ibtidai təhsil 1, 2, 3, 4-cü sinifdə şagird oxuyur. Sonda filan nəticələri əldə etməlidir. Ümumi orta təhsil sonunda bu nəticələri əldə etməlidir. Tam orta təhsil sonunda bu nəticələri əldə etməlidir. Və bu nəticələr olmasaydı, dərsliklər də düzgün qurulmazdı. Yəni, dərslikləri yazanlar da baxır ki, dövlətin tələbi budur. Bu tələbə uyğun biz dərslikləri yazmalıyıq. Şagirdlər bu nəticələri əldə etsin deyə biz o formada dərslərimizi təşkil etməliyik. Dərslikləri ona uyğun yazmalıyıq. Bu da belə, yəni dövlət hər bir səviyyə üçün nəticələrdən müəyyənləşdirir. Tələblərdən biri budur. Tələb budur ki, həmin səviyyənin sonunda şagird qeyd olunan, bu sənəddə qeyd olunan nəticələri əldə etməlidir. Bu tələbdir. Və bu tələbləri həyata keçirmək bizim vəzifəmizdir.
Tədris olunan fənlər. Bu da asandır. Yəni, məktəbə hazırlıqda hansı fən tədris olunur? İbtidaidə hansı fən tədris olunur? Ümumi orta təhsildə hansı fən tədris olunur? Olunmalıdır. Və tam orta təhsildə hansı fənlər tədris olunmalıdır? Fənlərin adı sənəddə qeyd olunub. O fənləri əzbər bilməliyimi? Yox. Bizim bilməli olduğumuz nədir? Sənəddə nələrin olduğu, hansı başlığın olduğu. Dövlət tələb qoyur ki, bax, ibtidai təhsildə deyək ki, Azərbaycan dili, riyaziyyat, həyat bilgisi, təsvir, incəsənət, musiqi, texnologiya, fiziki tərbiyə, ingilis dili, informasiya, yəni filan filan fənlər tədris olunmalı. Bu dövlətin tələbidir. İndi mən müəllim kimi gedib deyə bilərəm ki, mən riyaziyyatı keçmək istəmirəm. Yox, əlbəttə deyə bilmərəm. Dövlət hər bir ümumi təhsilin hər bir səviyyəsi üçün tədris olunacaq fənlərin siyasını müəyyənləşdirib və bu sənədə yazıb. O sənəddə hansı tələblər varsa, ümumi təhsil sistemi o tələblərə, bu sənəddəki tələblərə cavab verməlidir. Dərs və dərsdən kənar məşğələ saatlarının miqdarı, məsələn deyək ki, ibtidai sinflərdə yazılıb 99 saat. Bu 99 bilirsiniz nədir? Yəni, birinci sinif, ikinci sinif, üçüncü sinif və dördüncü sinif. Bir həftəlik dərs yükü. 99-u keçməməlidir, yəni maksimum 99 olmalı. Məsələn, deyək ki, birinci sinifdə dəqiq yazmayadan deyirəm, keçirik, tutalım ki, 19 saat, tutaq ki. Burada keçdik deyək 21 saat, 23 saat, 24 saat. Və bunların cəmini toplayanda bir həftəlik dərsdən söhbət gedir. Bir illik yox. Bir həftəlik dərs saatı, bir həftəlik dərs yükü. Bunu keçməməlidir. Yəni, orada ibtidai təhsil üçün də, məktəb hazırlıq üçün də, ümumi orta, tam orta təhsil səviyyəsi üçün də həftəlik dərs saatı müəyyənləşir. O miqdarı biz bilməliyimi? Yox, bizim bilməli olduğumuz bax bu cümlədir ki, bax bu başlıq dövlət standartları sənədində mövcuddur. Yəni, bilirsiniz necədir? Burada məsələn yazılıb var, birinci sinif, bir daha özür istəyirəm, təzdən yazıram bunu, 2, 3, 4. Burada yazılıb ki, bir həftəyə bu 4 sinif, bir həftəyə 99 saat maksimum dərs keçməlidir. İndi məktəb rəhbəri və ya müəllim deyə bilərmi ki, biz hər sinifə gələk 30 saat dərs keçirik, ürəyimiz belə istəyir. 30, ümumi eləyəcək 120 saat, tutalım ki. Keçə bilərikmi, keçə bilmərik. Mənim ürəyim istəyir, mən gedim həftə ərzində 19 saat, yox 30 saat keçirəm deyə bilmərəm də dövlətin tələbi var ki, bu 4 sinifdə, 4 sinifdə, bir həftəyə maksimum bu qədər dərs keçirməlidir. Dövlətin qoyduğu tələbdən biz çıxa bilmərik. Qiymətləndirməni indi deməyəcəm, amma ümumi deyə bilərəm ki, yəni bu sənəddə qeyd olunub ki, məsələn, məktəb daxilində biz diagnostik, formativ, submativ qiymətləndirməni həyata keçirə bilərik. Burada milli beynəlxalq məktəb daxili qiymətləndirmə haqqında məlumat var. Yəni, biz bunu indi yox, ayrıca qiymətləndirmə bölməsini keçəndə öyrənəcəyik. Amma ümumi olaraq ümumi təhsil sistemində qiymətləndirmə necə aparılır? O barədə də ümumi tələblər yazılır ki, məktəb daxili nədir, beynəlxalq nədir, milli nədir, məktəb daxilində qiymətləndirmə necə aparılmalıdır? Dövlət öz tələblərini qoyun. Pedagoji prosesin təşkili prinsiplər və səriştələr mövzusu, bu da ümumi təhsil pilləsinin dövlət standartları sənədində var, amma biz bu iki mövzunu çox geniş olduğu üçün ayrıca keçirik. Gələk indi tam orta təhsilin təşkilinə. Tam orta təhsilin təşkili sənəddə qeyd olunub ki, tam orta təhsil nədir? Yəni 10-cu və 11-ci sinif. Tam orta təhsil budur. 10-11. Bu sənəddə qeyd olunub ki, 10-11-ci siniflərdə, yəni tam orta təhsildə təhsil təmayüllər üzrə, təmayül siniflər üzrə və təmayül olmayan siniflər üzrə təşkil oluna bilər. Qeyd edim ki, 2019-cu ildə qəbul olunmuş təhsil qanununda yazılıb ki, tam orta təhsil təmayüllər üzrə təşkil olunur. Bu sənəddə yazılır ki, təmayül üzrə də təşkil oluna bilər, təmayül olmayan siniflər üzrə də təşkil oluna bilər. İndi biz hansını düz götürək? Sonuncu qəbul olunan bu sənəddə ona görə bunu daha ön planda götürürük. Yəni, tam orta təhsil necə təşkil oluna bilər? Təmayül olan və təmayül olmayan siniflər üzrə təşkil oluna bilər. Təmayül siniflərdə minimum 15 nəfər olur. Maksimum 20 nəfər olur, yəni bundan artıq olunur. Deyək ki, tədris ilinin əvvəlində təmayül sinifdə 15 şagird var. Tədris ili boyunca 3 şagird köçdü, nəsə problem oldu, məktəbi dəyişdi, sinif dağılacaqmı? Xeyr. İlin əvvəlində var idisə, bu sona qədər davam etdirilir.
Qalan siniflərdə isə ümumiyyətlə də məktəbdə sinif tam orta təhsilə qədər, yəni təmayül olmayan siniflərdə də, yəni məsələn ibtidai, ümumi orta və yaxud da tam orta təhsildə təmayül olmayan siniflərdə. Şagird sayı necə müəyyən olunur? 20 nəfər olur. 20 nəfər olur, amma belə deyək, 20-dən çox ola bilər. Əgər şagird sayı həddən artıq çox olarsa, 30-dan daha çox olarsa deyək ki, o zaman paralel sinif yaradılır və sinif bölünür də. Yəni elə şagird sayı elə olur ki, yəni baxırsan ki, şagird çox. Məsələn, 36 şagird var. Geniş sinif, infrastruktur, əşyalar, parta, stol buna imkan verirsə, bəli, hal-hazırda 36 şagird olan siniflər var. Keçirilir. Yox, sinif ortamı yoxdur. Yəni belə deyir, yerləşmir. Sinif ortamı yoxdur, dardı sinif. 36 şagird yerləşmir, o zaman bölünür, paralel sinif yaradılır. Bunlar hamısı, bu qaydalar hamısı bu sənəddə var, özünüz də oxuya bilərsiniz. Minimal 20 şagird olur, amma məsələn, elə yerlər var ki, məsələn, ucqar kəndlər var ki, orada əhali sayı azdır. Hə, orada şagird sayı az olan siniflərdə yaradıla bilər. Yəni, bu məhdudiyyət orada qoyulmur. Şəhər məktəblərində düzdür, 20 şagird sayı olmalıdır. Amma sənəddə qeyd olunub ki, şagird yoxdursa əgər, yəni, nə qədər şagird varsa, o olan şagirdlərlə sinif təşkil oluna bilər. Hətta bir neçə sinifi birləşdirmək də olar. Məsələn, deyək ki, sistemdə nəzərdə tuturlar ki, bir A olacaq, bir B olacaq, bir C olacaq, amma yoxdur. Bir B-yə yazılıb 6 uşaq, bir C-yə yazılıb neçə uşaq. Nəsə, axırda nə etmək olar? Bu sinifləri birləşdirib bir sinifdə etmək olar. Hətta ucqar kəndlər var ki, İbtidai sinirlərdə ikisi də birinci sinif deyil. Biri birdir, biri ikidir. Şagird sayı azı birləşdirilir. Belə də olur. Yəni, bu cür sinirlər də var. Yəni, ucqar kəndlərdə işləyən mənlər bilir. Nəsə, bu məsələlər xırdalığına qədər imtihanda düşməsə də, yəni sənəddə yazılır deyə istədim ki, mən bunları vurğulayım. Təmayüllər də ki, təmayül sinirlər humanitar fənlər üzrə təşkil olunur, texniki fənlər üzrə və təbiət fənlər üzrə təşkil olunur. Yəni, bu təmayül sinifləri oldu ki, yəni bu fənlər, bu siniflərdə digər dərslərdən biraz artıq keçirilir. Fakültətiv dərs deyirik də, biz ibtidai siniflərdən bu var. Yuxarı tam orta təhsildə isə şagird öz marağına əsasən bu təmayül sinifin istiqamətini seçir və təmayül sinifin hansı fənn üzrə təmayül sinifidirsə, həmin fənlər daha çox təşkil olunur. Deməli, müəllimlər, biz indi nədən danışdıq? Ümumi təhsilin dövlət standartları sənədi haqqında danışdıq. Ümumi təhsilin dövlət standartları sənədində nələr var? Sayaq, ümumi təhsilin məzmunu, idarə olunması, infrastrukturu, maddi texniki bazası, təhsil verənlərin keyfiyyət göstəricisi, təhsil alanların bilik bacarı vərdiş səviyyəsi, ümumi təhsilin səviyyələri üzrə nəticələr, fənlər, dərs saatları, prinsiplər, qiymətləndirmə, səriştə, bir də tam orta təhsilin təşkili. Deməli, müəllimlər, bunlar dövlət standartlarının müəyyən etdiyi, yəni ümumi təhsillə bağlı müəyyən olunmuş dövlət standartlardır. İndi lövhəni siləcəm, bir daha təkrar edəcək. Nə keçmiş isə biraz təkrar edək. Təkrar biliyin anasıdır. Deməli, müəllimlər, dövlət standartları sənədində nələr var, bir daha sayırıq. Mənlə bərabər sayırıq. Ümumi təhsilin nəyi məzmunu, sonra nəyidir? İdarə olunması, infrastrukturu, maddi texniki bazası, təhsil verənlərin keyfiyyət göstəricisi, təhsil alanların bilik bacarı, vərdiş səviyyəsi, daha sonra səviyyələr üzrə nəticələr, məktəbdə tədris olunan fənlər, dərs saatlarının, dərsdən kənar məşğul saatlarının miqdarı, pedagoji prosesin təşkili prinsipləri, səriştələr, təhsil alanların qiymətləndirilməsi, bir də tam orta təhsilin təşkili. Bunlar aradadır, dövlət standartları sənədindədir. Sırf bu hissəsini əzbərləməyinizi istəyərdim təbii ki. Bəzən müəllimlər olur, deyir ki, mən əzbər bilməsəm də testin içərisində seçirəm. Məsələn, sual necə ola bilər? Sual da belə ola bilər ki, ümumi təhsil piləsinin dövlət standartlarına aid olanları seç. İndi saydıqlarım aid olanlardır. Aid olmayan bənd də verər,
aid olan bənddə verir. Yəni bilməlisiniz ki, seçə bilərsiniz. Ümumi təhsilin məzmunu hansı prinsiplər əsasında müəyyən olunur? Sayırıq. Şagird yönlü, şəxsiyyət yönlü, nəticə yönlü, inteqrativlik, varislik və dünyəvilik. İdarə olunma hansı prinsiplər əsasında həyata keçirilir? 3 prinsip idi. Sayırıq, hesabatlılıq, məsuliyyətin bölüşdürülməsi, inkişafın monitoringi. Təhlükəsiz şərait və bina hara aid idi? İnfrastruktura. Laboratoriya, deməli, emalatxana hara aiddi? Hara aiddi. Maddi texniki baza. İdman meydançası, idman zalı. İdman zalı, akt zalı hara aiddi? Maddi texniki baza. İdman meydançası isə infrastruktura. İşıqdır, sudur, istilik sistemidir, internet xətti hara aiddi? Hara. Əlbəttə ki, təhsilin, ümumi təhsilin infrastrukturuna daxildir. Pedagoji kadrlarla təminat hara aiddi? İnfrastruktur. Audial, vizual avadanlıqlar hara aiddi? Maddi texniki bazaya daxildir. Partalar, stol, stul, elektron, lövhə və s. bunlar hara aiddi? Maddi texniki bazaya daxildir. Daha sonra təhsil verənlərin keyfiyyət göstəricisi asandır. O hissəsində deməyə ehtiyac yoxdur. Tam orta təhsil necə təşkil oluna bilər? Təmayül olan siniflər üzrə, təmayül olmayan siniflər üzrə təşkil oluna bilər. Qiymətləndirmə ilə bağlı ayrıca keçəcəyik ona görə o hissəyə toxunmuruq. Səriştələr mövzusu ayrıca bir mövzudur. Təfəkkürlə bağlı səriştələr var, fəaliyyətlə bağlı səriştələr var və dəyərlər var. Pedagoji prosesin təşkili prinsipləri hansı ki biz keçmişik, 9 prinsip var idi. Biz onu ayrıca bir mövzu kimi keçib öyrənirik. Deməli, dərsimiz oldu. Dövlət standartları, ümid edirəm ki, dərsimizi öyrənə bildiniz. Dinlədiyiniz üçün təşəkkür edirəm. Gələn dərslərdə görüşənədək.